böyümüşler zərcəsindən bir uşaq. 2-3 yaşı ilə sıxdı çölə keyfi çağ. Elə ki yola düşdü, bu uşaq birdən birə yürürkən ayağı sürüşdü dəydi yerə. Elə bək yıxıldı ki, sındı birdən ayağı, qırılmışdı çox yaman varlığının dayağı. Onun həm yaşıdları batdılar bundan qəmə, heç çarə axtardılar bu qəmə, bu matəmə. Onu sevən bir uşaq dedi. Çarə var deyəsək, gəlin onu quyunun lap dibinə gizlədək. Ta ki bir günəş kimi olmasın aşkar bu sir, atasından xəcalət çəkmək yaxşı deyildir. Oradakı uşaqlardan uzaq görən bir nəfər, şikəst olmuş uşağın düşməni idi müxtəsər. Bu halı ölçüb biçdi, sonra düşündü biraz, öz-özünə dedi ki, bu sir cüzdündə qalmaz, mən kəmli uşağım, bir düşməniyəm demək. Bunu etkidənlər yəqin məndən biləcək. Uşağın atasına gedib tez verdi xəbər, o da gəlib oğluna, sarı gördü bir təhər. Hər kimin ki vardırca ağıllıq cövhəri, o bacarır hər işi, parlar onun cövhəri. Fələklərin bəndini ancaq açar o qoçaq, ki basa bilsin onun başına bir gün ayaq.